Salam əziz uşaqlar. Bugün günümüzü idmanla başlayaq. Əbrizadə Xadicə idmanımızı göstərəcək. İlk öncə qaçışla başlayacaq. Əllər qabağınızda qaçış. Qaçırıq. 10 saniyə. Keçirik növbəti. Əllər qabaqda. Ayaqlar yuxarı. Dirsəklər ələ dəyir. 10 saniyə. Keçir növbəti hərəkətə, ayaqlar arxadan qaçırıq. 2-3 isinmə hərəkətlərinə boyundan başlayırıq. 6 sağ, 6 sol. Boynumuzu qabağa əyirik. Hmm. 10 saniyə yetərdi. Yox, çox arxaya tutuyor. 10 saniyə. Sonra sağ tərəfə. Sola. Çinlərimizi isidirik. Geriyə. Sol əlimiz belimizdə, sağ əlimizi fırladırıq. 6 dəfə. Sonra geriyə fırladırıq 6. Dəyişirik, keçirik sol ələ. Qabağa 6 dəfə. Altı dəfə geriyə. Əlimiz sikirsə, ikisi də belimizdə, belimizi fırladırıq. 6 sağ, 6 sol. Keçir növbəti hərəkətə. Sağ əlimiz sol ayağa, sol əlimiz sağ ayağa dəyir. Ayaqlarımızı biraz açırıq. 6-8 dəfə eləmək olar. Keçirik növbəti isimə hərəkətlərə, ayaqların isimə hərəkətinə. Sağa əyilirik. 6-8. Belimizi düz saxlayıb edirik bunu. Çalışırıq ayağımızı düz saxlayaq. Eyni hərəkəti qabağa. Qabağa əyilirik. Bir ayağa 6-8 dəfə bunu da eləmək olar. Keçirik növbət hərəkətə. Bunu da 8 dəfə fırladırıq. Sonra keçirik o biri ayağa. Keçir növbəti hərəkətə, 15 dəfə oturub durma, bel düz, əllər bu başımızda.
daban qalxmır. Keçirik növbəti hərəkətdə yerimizdə qaçış, yuxarı tullanma. Keçirik növbəti hərəkətdə yerimizdə qaçış, sağa hoplamaq, yerimizdə qaçış, sola hoplamaq, tək ayaqla. Keçirik növbət hərəkətdə yerimizdə qaçış, qabağa tullanmaq, qayıdırıq geriyə, yerimizdə qaçış, qabağa tullanmaq. Hərəkətimizi icra edir. Keçirik növbət hərəkətdə yerimizdə qaçış, sağ ayağına qabağa, tək ayağına, sonra qayıdırıq geriyə, qaçış, bir də sol ayağına qabağa, bir ayağına hoplanırıq. Keçirik növbəti hərəkətə qabağa, arxaya, sağa, sola icra edirik. Ayaqlar əyilmiş vəziyyətdə olur, dabanlar qalxır. Keçirik növbəti hərəkətdə yana qaçış, sağa, sola qaçış eləyəcək, icra eləyək. Keçirik növbəti hərəkətimizdə yerində qaçır, amma tezləşdirilmiş dərəcədə olacaq bu. İcra eləsin, yerimizdə qaçır. Bunu 20 saniyə eləmək olar. Keçirik növbəti hərəkətə, uzanırıq yerə, əllər ya sinədə olar və boynunda da olar. Kimə necə rahatdır, elə də icra edir. Keçirik növbəti hərəkətə, dirsəklər yerdə, 10 saniyə dururuq, bel düz. Dərsimiz sona çatdı. Gələn görüşlərə kimi.